Azərbaycan Prezidenti bir sıra hərbi qulluqçuları Vətən Müharibəsi Qəhrəmanı adı ilə təltif edib. Onlar arasında 5 nəfər silahlı qüvvələrimizin generalıdır. Bu generallar kimlərdir? Bu barədə sizi də tanış edəcəyik. Vaxt media kanalına baxırsınız, kanalımıza abunə olmağı unutmayın. General-leytenant Mehdiyev İlham İsmailoğlu. Dövlət Sərhəd Xidmətinin rəis müavini olan General-leytenant İlham İsmailoğlu Mehdiyev 1965-ci ildə Balakən rayonunda anadan olub. O, 1983-1987-ci illərdə Odessa Ali Artilleriya Komandirləri Hərbi Məktəbində oxuyub. İlham Mehdiyev indiyə qədər bir sıra hərbi mükafatlara layiq görülüb. Bugün isə Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamı ilə İlham İsmailoğlu Mehdiyev Vətən Müharibəsi Qəhrəmanı adına layiq görülüb. Bu ada layiq görülən digər generalımız xüsusi təyinatlı qüvvələrin komandanı Hikmət Mirzəyevdir. Hikmət Mirzəyev Biləsuvar rayonunda anadan olub. Heydər Əliyevin prezident olduğu illərdə polkovnik leytenant hərbi rütbəsini daşıyıb. Ona polkovnik rütbəsini də məhz Heydər Əliyev təqdim edib. Hikmət Mirzəyev 2002-ci ildə Heydər Əliyevin imzaladığı sərəncamla general-mayor ali hərbi rütbəsinə layiq görülüb. Bundan başqa Hikmət Mirzəyev 2003-cü ildə Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyünün müdafiəsində xüsusi xidmətlərinə, özünün xidməti vəzifələrini və hərbi hissəyə həvalə edilmiş vəzifələrin yerinə yetirilməsində fərqləndiyinə görə Heydər Əliyevin fərmanı ilə igidliyə görə medalı ilə da təltif edilib. 2016-cı ilin aprelində və 2020-ci ildə Dağlıq Qarabağda aparılan hərbi əməliyyatların rəhbərlərindəndir. Qeyd edək ki, Ali Başkomandan 17 oktyabrda imzaladığı sərəncamla ona general-leytenant ali hərbi rütbəsi verib. Bugün isə Hikmət Mirzəyev Ali Başkomandan İlham Əliyevin sərəncamı ilə Vətən Müharibəsi Qəhrəmanı adına layiq görülüb. İslamzadə Namiq 1974-cü ildə Suraxanı rayonu Hövsan qəsəbəsində anadan olub. Türkiyədə Aviasiya Akademiyasını bitirib. 2019-cu ilin noyabr ayından Azərbaycan Hərbi Hava Qüvvələrində aviasiya rəisi vəzifəsində çalışır. İngilis, rus və türk dillərini bilir. Polkovnik Namiq İslamzadəyə Azərbaycan Prezidenti 7 dekabr 2020-ci ildə general-mayor ali hərbi rütbəsi verib. Bugün isə Ali Başkomandan İlham Əliyev Namiq İslamzadəni Vətən Müharibəsi Qəhrəmanı adına layiq görüb. Vətən Müharibəsi Qəhrəmanı adına layiq görülən digər generalımız Zaur Məmmədovdur. Xüsusi təyinatlıların komandanı olan Zaur Məmmədov 2005-ci ildə Azərbaycan bayrağı ordeni ilə təltif edilib. Zaur Məmmədov məhz Azərbaycan Prezidenti İlham Əliyevin 2020-ci il tarixli sərəncamına əsasən general-mayor ali hərbi rütbəsinə layiq görülüb. Bugün isə Vətən Müharibəsi Qəhrəmanı adına layiq görülənlər sırasındadır. Azərbaycan Prezidenti İlham Əliyevin imzaladığı sərəncama əsasən general-mayor Kənan Seyidov da Vətən Müharibəsi Qəhrəmanı adına layiq görülənlərdəndir. Kənan Seyidov İmişli rayonunun Bəhrəmtəpə qəsəbəsində anadan olub. 2003-cü ildə kapitan qismində Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin sərəncamı ilə Azərbaycan bayrağı ordeni ilə təltif edilib. 2014-cü ildə isə Kənan Seyidov artıq polkovnik leytenant qismində təltif olunub. İlham Əliyevin sərəncamı ilə Vətən uğrunda medalına da layiq görülüb. 2016-cı ildə isə polkovnik leytenant Kənan Seyidov aprel döyüşləri zamanı göstərdiyi qəhrəmanlığa görə yenə igidliyə görə medalı ilə təltif olunub. Bir neçə gün əvvəl isə general-mayor hərbi rütbəsinə layiq görülən Kənan Seyidov bugün isə Vətən Müharibəsi Qəhrəmanı adına layiq görülüb.